Çünkü şimdi biz gəncilər bu gəncilər fondundan yararlana bilmirik. Çünkü yoxdur, gəncilər fondunu satıb yeyiblər. Qanunsuz olarak bu yol yerini buna kim satıb? Deyir, burada mən dövlət qulluqçusu mənəm, burada mənim sözümə inanırlar. Bakıdan da bura heç kim gələsi deyil. Kanalımıza müraciət edən Bərdə rayon sakini Əlilli Əvəz Qüdrətoğlu ölkə başçısına müraciət edərək bildirir ki, Ərşad Abdullayev adlı şəxsin Gənclər Fondunu satıb taladığını və onun fondun hesabına torpağın verilmədiyini deyir. Rayonda gənclərə qiymət verilmədiyini, atasına aid olan ərazini də qanunsuz olaraq Ərşad Abdullayevin satıb taladığını bildirir. Məsələ ilə bağlı zərər çəkmiş şəxs Gəncə Şəhər Məhkəməsinə müraciət edərək ona məxsus olan torpaq sahəsinin başqasına satılması ilə bağlı müraciət edib. Məhkəmə işə baxaraq vətəndaşa dəymiş ziyanın ödənilməsi barədə qərar çıxarır. Lakin məhkəmənin qərarı icra edilmədiyini bildirir şikayətçi. Daha ətraflı video materialda. Salam, mən Əlilli Əvəz Qüdrətoğlu, Bərdə rayonu Qaradanlar kəndində anadan olub boya başa çatmışam. Mən buradan səslənirəm cənab Ali Baş Komandana, dövlət başçımıza. Yəni biz sizinlə minnətdarıq, sizinlə hər zaman qürur duyuruq. Yəni sizinlə də birgə haqq, ədalət uğrunda addımlamağa biz gənclər hər zaman hazırıq. Bugünkü gündə biz gənclər bu gənclər fondundan yararlana bilmirik və bizim Əbdullayev Ərşad Gənclər Fondundan bizə torpaq verməkdənsə bizim gələcəyimiz üçün, yəni əkinimiz, sahəmiz gələcəyimizi düşünmək üçün biz yəni o torpaq sahəsindən istifadə etməyə bacara bilmirik. Yəni çünki yoxdur, gənclər fondunu satıb yeyiblər. Çünki gənclərə burada nə hörmət göstərirlər, nə gənclərin irəli çəkirlər. Onun üçün də sizə burada səslənirəm ki, yəni mənim dədəmin mülkiyyətindən bugünkü gündə mənimsəyir. Yəni Abdullayev Ərşad yəni mənim dədəmin mülkiyyətindən başqa bir insana yol yeri satır, su yeri satır və bunu Gəncə məhkəməsinə verilib ki, Gəncə məhkəməsi qərar verir ki, bu insanın torpağı özünə verilsin. Zərər çəkmiş insanın yəni zərəri ödənilsin. Yəni bugünkü gündə ödənilmir. Abdullayev Ərşad, Məmmədov İlham Nuroğlu, Məmmədov Sarıyevan İlyasoğlu, Məmmədov Sıraç İlhamoğlu bu mübahisələri bizlə çəkinir. Ki buradan yol yerini biz almışıq, biz mürəxxəs çəkmişik və bu qanunsuz olaraq bu yol yerini buna kim satıb? Nə əsasında buna verilib? Mənim məhləmdən yol yeri. Çünki mən bugünkü gündə Gənclər Fondundan yararlana bilmirəm və bəzi ailələrin də bu problemdən yəni ailələri dağılıb. Yəni mən indi bugünkü gündə yəni mən bir xəstə anam, xəstə atam ona baxıram. Düz o mənim boynumun borcudur, mən ona baxmalıyam. Çünki məni bu yaşa qədər böyüdüb, boya başa çatdırıbsa, mən onun bu əziyyətini çəkməyə hazıram. Mən bugünkü gündə onun əziyyətini çəkirəm. Və bugünkü gündə mən dədəmin torpağından, yəni dövlət verilən torpaqdan mən çalışıram ki, zəhmət çəkəm, əziyyət çəkəm, qazanam və öz aləmin, öz gələcəyimi üçün düşünəm, addımlayam. Mən bugünkü gündə də bu imkanı Abdullayev Ərşad bizim əlimizdən alır. Biz nə etməliyik? Dərdimizi kimə deyək? Burada deyir, burada mən dövlət qulluqçusu mənəm, burada mənim sözümə inanırlar. Bakıdan da bura heç kim gələsi deyil. Buradan xahiş edirəm səndən, cənab Ali Baş Komandan. Mənim bir gənc kimi, məni bir eşidəsiz, məni bir sözümü, mənim bir yəni çəkdiyim əzəmət çəkəm, əziyyət çəkəm, qazanam və öz aləmi, öz gələcəyimi üçün düşünəm, addımlayam. Mən bugünkü gündə də bu imkanı Abdullayev Ərşad bizim əlimizdən alır. Biz nə etməliyik? Dərdimizi kimə deyək? Burada deyir, burada mən dövlət qulluqçusu mənəm, burada mənim sözümə inanırlar. Bakıdan da bura heç kim gələsi deyil. Buradan xahiş edirəm səndən, cənab Ali Baş Komandan. Mənim bir gənc kimi, məni bir eşidəsiz, məni bir sözümü, mənim bir yəni çəkdiyim əziyyətin ortada hədər olur, gedir. Mən çəkdiyim əziyyətin bəhrəsini görə bilmirəm, nə evdə, nə də çöldə. Xahiş edirəm, mənim bu işdə mənə yardımcı olasınız. Mən buradan səslənirəm cənab Fikrət Məmmədova və buradan səslənirəm ki, Daxili İşlər Nazirliyinə ki, mənim təhlükəsizliyimi təmin edəsin. Mən o insanlardan qorxuram. Çünki ortada şayələr yazır ki, indi bunun dədəsi bu işdən çəkindi, qocaldı, çəkindi, indi bunun oğlu başlayıbdır. Mən bunu eşitmişəm ki, yəni ki, məni istəyirlər ki, şərriyib
duralar. Bu nə əsasında məni tutmaq istəyir? Çünki mən belə fikirləşirəm ki, bu mənim torpağımı qanunsuz kiməsə satırsa, deməli məni də qanunsuz tutdura bilər. Çünki bu deyir ki, dövlət mənə inanır. Dövlət sənə inanmır. Mən deyir dövlətin qulluqçusuyam, dövlət mənə inanır. İndi bu dövlətin bu qulluqçusu da dövlət buna inandığına görə biz gənclərin həyatından oynamalıdırmı? Biz gənclərin bugünkü gündən heç bir işdə yerdə iş yerimiz yoxdur. Məsəl üçün bizim məsəl gəncləri irəli çəkmək fikri varsa bu dövlət qulluqçusunu niyə bir iş yerinə bizi təmin eləmir? Niyə bir sosiallan bizi təmin eləmir? Amma başqa bir öz yaxınlarını hamısını sosiallan təmin eləyir. Və hamısının yəni rahatçılığını təmin eləyir. Yeni niyə bizim yəni bu əsasında bu işdə bizlə maraqlanmır? Çünki deyir ki, sən arxasız, köməksiz bir insansan. Sənə deyir heç kim inanası deyil. İndi mən ona görə də yəni bu qərara gəldim ki, bu videonu çəkəm, paylaşam və sizdən bu iş barədə mənə kömək eləsiniz. Mənim yəni gəlib yəni lazım olan yerlərə, yəni orqanlara tapşırıq verəsiniz. Gələ yerində baxıb yəni bunun yəni düzgün şəkildə yəni haqq öz yerini tapsın deyə yəni bunu istəyirəm və mən haqsızamsa, haqsızlıqla yəni edirəmsə, yəni mənim cəzam verilsin. Amma mən haqla bugünkü gündə dədəmin məsələn mülkiyyətinin yəni ona qarşı olan haqsızlığını yəni sizə səslənirəmsə, o insanların yəni haqsızlıq edirlərsə, o insanlar cəzasını çəksin.